Bugün biz Golgati kent kitabxanasının işçiləri və Golgati kent sənətkarlıq evinin işçiləri ilə birlikdə Xocalı faciəsinin 30-cu il dönümü ilə əlaqədar tədbir təşkil etmişik. Əsrin ən dəhşətli faciəsi olan Xocalı faciəsi haqqında kitabxanamızın fəal oxucusu Qədirova Gülnar məlumat verəcək. Əsrin ən dəhşətli faciəsi 20-ci əsrin əvvəllərindən başlayaraq Azərbaycanlara qarşı dəfələrlə soyqırım tətbiq edilmişdir. Amma Xocalı soyqırımı bütün bunların ən dəhşətlisi olmuşdur. O, əsrin ən dəhşətli faciəsi kimi tarixə düşmüşdür. Erməni quldurları 1992-ci il fevralın 26-sında müasir silahlar və texnika ilə təchiz olunmuş keçmiş Sovet ordusunun 366-cı alayının bilavasitə iştirakı ilə Azərbaycanın Xocalı şəhərini yerlə yesan etmiş. Artilleriya və ağır hərbi texnikadan ateşə məruz qalmış Xocalı od alıb içində səhərə qədər yandırılmış, əhalisi vəhşicəsinə öldürülmüş, evlər qarət edilmişdir. Cinayətkar erməni hərbi birləşmələrinin vəhşiliyi nəticəsində yol boyu qocalar, qadınlar, uşaqlar öldürülmüş, meyitlər üzərində təhqiramiz əməliyyatlar aparılmış, qulaqları kəsilmiş, başlarının və üzərinin dərdləri soyulmuş, bədənləri deşik-deşik edilmişdir. Xocalı faciəsində 613 nəfər şəhid, 1000 nəfər şikəst olmuş, 1275 nəfər dinç sakin, qocalar, uşaqlar, qadınlar əsir götürülərək ağlasığmaz erməni işgəncələrinə, zülmünə, təhqirlərinə məruz qalmışdır. 150 nəfərin taliyi indiyə dək hələ də məlum deyildir. Şəhid olanların 106 nəfəri qadın, 63 nəfəri azyaşlı uşaqlardır. Şikəstlərin 76 nəfəri yetkinlik yaşına çatmamış oğlan və qızlardır. 8 ailə bütövlükdə məhv edilmiş, 25 uşaq isə hər iki valideyni itirmiş, 130 uşaq isə valideynlərdən birini itirmişdir. 200 nəfərin ayaqları soyuqdan donmuş, 1000 nəfərdən artıq şəhər sakini müxtəlif dərəcəli bədən xəsarəti almışdır. Xocalı faciəsinə ilk dəfə 1994-cü ildə fevralın 26-sında Milli Məclisdə siyasi qiymət verilmişdir. Erməni vəhşiliklərinin törətdikləri bu vəhşiliklərə layiqli cavabı 2021-ci ildə Ali Baş Komandan İlham Əliyev və onun müzəffər ordusu verdi. Qazanılan qələbə və Xocalının işğaldan azad olunması Xocalı şəhidlərinin də qanının yerdə qalmadığını sübut etdi. Günəş, necə yanırsan? Necə işıqlanırsan? Yer, niyə dolanırsan? Dayanıb cüfla dur, dərk et bu fəlakəti. Görünməz müsibətdir Xocalı müsibəti. Milletim Cavanşir tək, ardınca minalay çək. Göylə, gürla haray çək. Gərək bütün bəşərin bu günə ilə qəddi. İnsanlığa ləkədir Xocalı müsibəti. Çaylar dənizlərinlə, baş çəksən min-min ilə, tarix görməyib hələ belə ağır dəhşəti. Tarixin göz dağıdır Xocalı müsibəti. Yerdə qalsa belə qan, əl üzülər dünyadan, məğrurdur Azərbaycan, cəzasız qalmayacaq. Törədən cinayəti, dəhşətlər dəhşətidir Xocalı müsibəti. Könlümüz dərddən yaralı, gözümüz səndən aralı, qəlbimiz düşmənlə dağlı, Xocalı, ay Xocalı. Gün gələr dərdimiz sona yetər, hər kəs öz yurduna dönər, şəhidlərin ruhu sevinər, Xocalı, ay Xocalı. Gözləyib, gizləyib zaman sirrini, dəyişib dünyanın işi, amalı, deyəsən yetişib qiyamət günü, vədəsiz küləklər əsir Xocalı. Nə görüb, nələri çəkməyib başın, o tutdu o gecə torpağın daşı, dul qalmış gəlinin gözünün yaşı, bəs necə qurudu kəsim Xocalı. Atalar, oğullar güllələndilər, analar, körpələr qərq oldu qana, alçaq düşmənlərin murdar əli ilə iblis nifaq saldı Azərbaycana. Sizin gözünüzdən yaşı analar, onda tarifin də yönü dəyişər. Aparsın bax bizi igid oğullar, Xocalı uğrunda bu son döyüşə, Qarabağ uğrunda bu son döyüşə.